Bakıdakı İdraç liseyində silahlı insident baş verib. Unikal xəbər verir ki, hadisə Binəqədi rayon ərazisindəki təhsil müəssisəsində qeydə alınıb. Onun sinif şagirdi müəllimə silahdan atəş açıb. Dərhal xəstəxanaya çatdırılan müəllimin vəziyyəti ağırdır. Liseyin rəhbəri Mönsüm Alışov hadisənin ehtiyatsızlıqdan baş verdiyini deyib. Şagird ov tüfəngini liseyə məktəb çantasında gətirib. Hadisə ehtiyatsızlıqdan baş verib deyə o bildirib. Liseyin rəhbəri Mönsüm Alışov Yeni Sabah açıqlamasında deyib ki, bu əvvəllər şagirdlə bağlı şikayət olmayıb. Davranışları normal olub. Hadisə sinif otağında baş verib. Müəllimin vəziyyəti yaxşıdır, xəstəxanadadır. Xəsarət alan müəllim kliniki tibbi mərkəzə yerləşdirilib. 29 yaşlı xanım müəllimi güllələyən şagirdin atası Samir Şirinov daha əvvəl Sumqayıt şəhər icra hakimiyyətinin Mənzil Kommunal Təsərrüfat Birliyində rəis müavini işləyib. Onun hazırda işsiz olduğu bildirilir. Yeniyetmə saxlanılıb, faktla bağlı araşdırmalar davam etdirilir. Baş Prokurorluq bugün İdraç liseyində baş vermiş silahlı insidentlə bağlı məlumat yayıb. Mətbuat xidmətindən bildirilib ki, faktla bağlı cinayət işi açılıb. Fevralın 6-sında paytaxtın Binəqədi rayon ərazisində yerləşən məktəblərdən birində şagird tərəfindən odlu silahdan atəş açılmaqla müəllimə xəsarət yetirilməsi faktı ilə bağlı Binəqədi rayon Prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanaraq ibtidai istintaq aparılır. Hadisəni törətməkdə şübhəli bilinən şagird prokurorluq tərəfindən tutulub. Hazırda prokurorluq əməkdaşları hadisə yerinin baxışını keçirir. Eləcə də hadisənin baş vermə şəraiti və səbəblərinin dəqiqləşdirilməsi istiqamətində zəruri prosessual hərəkətlər icra edilir deyə rəsmi məlumatda qeyd olunub. Güllələnən müəllimin vəziyyəti açıqlanıb. Kliniki tibbi mərkəzdən bildirilib ki, bugün saat 09:10 radələrində mərkəzə Binəqədi rayonu İdraç liseyindən çağırış qeydə alınıb. Çağırış ünvanında təcili tibbi yardım briqadası cəlb olunub. Təcili tibbi yardım briqadası tərəfindən 1997-ci il təvəllüdlü qadın kliniki tibbi mərkəzə gətirilib. Odlu silahdan açılan atəşlə zədələnmə diaqnozu təyin edilən pasiyentə zəruri tibbi xidmətlər göstərilib, müvafiq laborator və instrumental müayinələr aparılıb. Hazırda onun müalicəsi cərrahiyyə şöbəsində davam etdirilir, vəziyyəti orta ağırdır.